dünyada statistikada göstərir ki, bir neçə insanlarda, kişilərdə hər 10 nəfərdən 3-4, bəzi hissələrdə göstərilir ki, 6 nəfərdə, hər 10 nəfərdən 6 nəfərində erkən boşalma problemi yaşanır. Erkən boşalma, belə deyək, cinsi əlaqə zamanı kişilərdə adətən rast gəlinən bir şeydir. Cinsi əlaqənin həddən artıq tez bitməsidir. Bu bəzi hallarda götürülür. Qarşı tərəf orqazma çatmayana qədər mələkə kişidə boşalma gedirsə, bu erkən boşalma adlanır. Bəzilərdə götürülür ki, 2 dəqiqə və ondan aşağı olursa bu erkən boşalma adlanır. Amma ümumiyyətlə Amerikan psixoloqları, seksoloqları var. Bunlar Masters Johnson'un belə deyək, təfsilatına görə burada 4 dəqiqə və onun altı erkən boşalma götürülməlidir. Yəni 4 dəqiqədən aşağıdırsa, həmin xəstədə, həmin insanda erkən boşalma halları yəni dəqiqləşir və o problem sayılır. Erkən boşalmanın səbəbləri müxtəlifdir. Erkən boşalma birincili ola bilər, erkən boşalma ikincili ola bilər. Erkən boşalma həqiqi ola bilər, erkən boşalma yalancı ola bilər. Birincili erkən boşalma cinsi inkişaf vaxtı ilkin dövrlərdə başlayan erkən boşalmadır və bu boşalmanın səbəbləri vaxtı ilə keçirilmiş psixoloji travma, psixoloji gərginlik, cinsi yetişkənlik vaxtına qədər olan hər gün və bir neçə dəfə həz vaxtına çatmağına qədər olan masturbasiya halları, yəni öz-özünü belə deyək, sekslə məşğul. Bundan başqa erkən boşalmanın psixoloji səbəbindən psixoloji travma, müəyyən belə deyək, özündə günah hissi və yaxud da müəyyən dini faktorlar, məsəl üçün, götürmək olar, göstərmək olar. Özünə inamsızlıq, seksual təcrübə azlığı, aşırı həyəcan və psixoloji, psixi xəstəliklər birinci ilə erkən boşalmaya gətirib çıxarda bilər. İkinci ilə erkən boşalma isə, deməli, hər şey normal olduğu halda bir neçə il seksual təcrübəsi olan insanda deməli, erkən boşalma halı yoxdur, normal bir vəziyyətdədir cinsi münasibəti, amma hansısa infeksiyon xəstəlikdən, hansısa başqa bir xəstəlikdən, bədənin digər orqanların xəstəliyinə erkən boşalma gətirə bilər. Cinsi xəstəliklərdə, cinsi zəiflikdə olduğu kimi qalxana bənzər vəzinin hormonları, cinsi hormonların pozulması erkən boşalmaya gətirir. Bu da çox ciddi problemdir. İkincili erkən boşalmaya gətirilməsinin, əmələ gəlməsinin əsas səbəblərindən biri də prostat vəzi xəstəlikləridir. O prostat məməciyinin iltihabıdır. Bu da erkən boşalmanın sürətlənməsini gətirib çıxardır. Erkən boşalmada müalicə əsas xəstəliyin məli, nəticəsinə və müayinə nəticəsinə və müalicə o həmin nəticəyə uyğun aparılmalıdır ki, tam səbəb aradan qalxsın ki, erkən boşalma qaldırılsın. Erkən boşalmanın belə deyək, psixoloji səbəbdən əmələ gəlirsə, bəzi burada müalicə belə deyək, dərmanlarla aparılmır və dərmansız müalicədə erkən boşalmanın müalicəsinə gətirib çıxardır. Yəni normal müalicə aparmaq olur bu halda. Erkən boşalma insanda psixi inamsızlıq, özünə inamsızlıq, bəzən ikinci erkən boşalma gətirir cinsi zəifliyə, ereksiyanın pozulmasını gətirib çıxardır. Bu seksual prosesin uğursuzluğunun nəticəsidir. Çünki qarşı tərəfdə də bu belə deyək, anlaşılmamazlıq olduqda cinsi ereksiyanın sürətli boşalması, sürətli olması, ejakulyasiyanın sürətli olması gətirib seksual problemə çıxardır, ailədə problemə çıxardır təbii ki. Erkən boşalma çox yayılmağına baxmayaraq, son dövrlərdə bəzi insanlarda yəni erkən boşalma orqazmın sürətli olmasıdırsa, orqazmın deməli olmaması və yaxud da çox gec olması hallarda rast gəlinir. Buna anorqazmiya deyilir. Yəni xəstə cinsi əlaqə vaxtı orqazm prosesini çata bilmir. Burada əsas məsələ deməli psixoloji olaraq belə deyək, keçirilmiş travmalar və o travmaların nəticəsində deməli diqqətin yayılması. Yəni diqqət mərkəzləşə bilmir və diqqətin yayılması baş verir, orqazm prosesi olmur. Bir də nevroloji xəstələr və son dövrlər isə çox təəssüf ki, bu hallar yayılır. Toksiki maddələr, siqaret, alkoqol və narkotik maddələrin istifadəsi deməli orqazm hallarının pozulmasına, bəzi erkən boşalmaya, əksər hallarda da orqazm funksiyasının pozulmasına gətirib çıxadır. Bu da seksual arzu olunmayan bir haldır və vaxtında həkimə müraciət edib müalicə olunmalıdır.